3,5 sotda dostlar. 3 sot yarımda. Kupçalı, bisetkalı, qarajlı həyət evi. 3 sot yarımın içində görürsüz. Bisetkanın içindəyim hal-hazırda. Əkin əkmək üçün yer saxlanılıb. Pultla açılıb bağlanan darvazası, qapı ayrı. Qapıya kimi asfalt yol görürsüz. Evi göstərim sizə. 6 qaraj və köməkçi otaqlardan ibarətdir. Burada da əkin yerini görürsüz. Burada sağ hissəsinin arxasına keçmək üçün yerdir. Görürsüz, nə boyda yer saxlanılıb. Bura qarajdır. Buradan da köməkçi otaqlara keçirik dostlar. Baxın. Amma belə atmalar hamısı yaxın-yaxın atılıb. Həyət belə. Solundan da gördünüz də evin arxasına keçmək olur. Pəncərələr şəbəkə, panorama. Ətraf yaşayış yerləridir. Evləri görürsünüz.